Paşinyan Cemiyeti 2018-ci ildə hakimiyyətə gəlib. 2 il ərzində ordu yarada bilərdi. Yaxud da ki, möhkəm, dırnaq arası güclü ordunu dağıda bilərdi. Bu ordunu yaradan Serjikdir. Serjik müdafiə naziri olub Ermənistanda. Serjik baş naziri olub Ermənistanda. Prezident administrasiyasının rəhbəri olub. Təhlükəsizlik nazirliyinin rəhbəri olub. Prezident olub 10 il ərzində. Və bu ordunu yaradan Serjik deyir kimdir? Və o ordunu məhv etməklə biz Serjikin və onun kimiləri olan ünsürləri məhv etdik. Qoy o Paşinyanın üstünə bu məqlubiyyəti atmasın. Paşinyan nə edib o başqa məsələdir.